Dəyərli tamaşaçılar, UEFA Avropa Liqasının finalının Bakıda keçirilməsi Azərbaycana 175 milyon manat qazandırıb. Bundan əlavə ümumilikdə iqtisadi qazancın həcmi isə 680 milyon manat civarında olub. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin hesablamalarına əsasən UEFA Avropa Liqasının final oyununa ev sahibliyi edən Azərbaycan birbaşa gəlirlərlə bərabər böyük dividendlər əldə edib. Birbaşa daxil olmaların həcmi 175 milyon manatdır. 680 milyon civarında isə iqtisadi qazanc əldə olub. Bu göstəricilər beynəlxalq kontekstdə media üzərindən əldə edilən dəyər, turistlərin xərcləmələri, charter reyslərlə təyyarə parkına eniş edən təyyarələrə göstərilən xidmətdən əldə edilən gəlir, oyunla əlaqədar UEFA tərəfindən çəkilən xərclər və digər göstəricilər əsasında müəyyənləşdirilib. Rəsmi göstəricilərə əsasən, oyunu 300 milyona yaxın insan televiziya və internet üzərindən canlı izləyib. Bu, Azərbaycanın beynəlxalq miqyasda tanıdılması üçün də önəmli rol oynayıb. Qeyd etmək lazımdır ki, beynəlxalq brendinq əsasında adam başına düşən xərclər nəzərə alınarsa, 300 milyonluq insana Azərbaycanın media vasitəsilə tanıdılması üçün təxminən 505 milyon manata yaxın xərc çəkilməlidir. Lakin qeyd olunan turnirin Avropa Liqasının, Avroliqanın final oyununun Azərbaycanda keçirilməsi eyni məbləğdə media dəyərin yaradılmasına və Azərbaycanın 100 milyonlarla insana daha da yaxından tanınılmasına səbəb olmuşdur. Gənclər və İdman Nazirliyi və AFFA-nın məlumatlarına görə final oyunu ilə bağlı ölkəyə gələn xarici turistlərin sayı və onların burada xərclədikləri vəsait də bəllidir. Oyunu izləmək üçün 37.400 adam ölkəmizə gəlmişdir. Sözü gedən xarici turistlər tərəfindən ölkə iqtisadiyyatına 115 milyon manat dəyərində xarici valyuta daxil olmuşdur. Azaldan daxil olan məlumatlarda isə 108 charter reys üçün alınan xidmət haqqının 687 min manatdan çox olduğu əks olunub.